Cəbrayıl şəhər Mehdi Mehdizade adına tam orta məktəbi tədrisini işğal dövründə dayandırmağa məcbur olmuşdu. Sonralar isə fəaliyyətini bir müddət Baş şəhərində davam etdirib. Nəhayət bugün, yəni 2024-cü ilin 9 oktyabrında 31 ildən sonra 148 yaşlı bu təhsil ocağı elə əvvəlki yerində, öz doğma yurdunda ilk tədrisinə başladı. Bu məktəbin böyük tarixi var. 2 ildən sonra bu məktəbin 150 illiyi qeyd olunacaq. Bugün 960 nəfərli şagird tutumlu məktəbdə 133 şagird tədrisə başlayacaq və 23 müəllim təhsil verəcək. Fərəhləndirici haldır ki, bütün müəllimlər Cəbrayıl sakinləridir. Məktəbin xüsusi əhəmiyyəti ondadır ki, akademik Mehdi Mehdizade adını daşıyır bu məktəb. Mehdi Mehdizade ölkəmizin ən böyük alimlərindən biridir. İnanırıq ki, bu məktəbdə ölkəmizin gələcək uğurlu inkişafını təmin edən şagirdlər formalaşacaq. O vaxtı mən gedirdim bu məktəbə, indi uşaqlarım gedir. Sevişliyəm, fəxr eləyirəm. Yəni bizim üçün çox bir xoş gündür. Mənim evladım 9-cu sinifi Cəbrayıl şəhərində davam etdirir. Bu məktəbdə mən də oxumuşam. O 65 yaşım var. Allah şükür indi gəlmişik, nəvələrimiz, balalarımız oxuyur burada. Rəyimiz həmişə Cəbrayıl-la döyünübdür. Biz heç vaxt ümidimizi itirməmişik ki, öz torpaqlarımıza qayıdacağıq. Şükür Allah'a yenə qayıtmışıq. Öz torpağımızda şən, firavan yaşayırıq. Çox sevinirəm, öz doğma yurdumdayam. Sevinirəm ki, oğlum da öz yurdumuzda məktəbə gedəcək. 1980-1990-cı illər bu orta təhsil almışam bu məktəbdə. 90-cı ildə məktəbə əla qiymətlərlə medalla bitirmişəm və Bakı Dövlət Universitetinə qəbul olmuşam. 1995-ci ildə Bakı Dövlət Universitetini qutararaq bu məktəbin də əmək fəaliyyətinə başlamışam və məlum səbəbdən artıq məktəb Bakıda fəaliyyət göstərirdi və bugün artıq məktəb yenidən istifadəyə verildikdə yenə məzun olduğum və ilk fəaliyyətə başladığım məktəbə böyük qürur hissi ilə, böyük sevincilə qayıdıram. 1991-ci ildə Mehdi Mehdizade adına şəhər məktəbindən məzun olmuşam. Hal-hazırda bu məktəbdə kimya müəllimi çalışacağım. Bu hissi bizə yaşadan hər kəsə, hər əməyə keçən hər bir kəsə dərin təşəkkürümüzü bildiririk. Thank you.